Salam, mən Elçin Elşad, səs mühəndisi və musiqiçiyəm. Bugün Kristal Abşeron mənzillərində səs hizayası test edəcəyik. Təsəvvür edin ki, belə bir səsli qonşunuz var. Necə olardı? Əlimdə gördüyünüz bu cihaz səs ölçən bir cihazdır. Bugün Hüseyin bizlə burada baraban ifa edəcək. Mən həm bu otaqda, həm də qonşu mənzildə test edəcəm. Görək bizi nə gözləyir. Hüseyin başla. Aha, cihaz bizə göstərdi təxminən 100 desibel. Desibel ölçü vahididir, səs ölçü vahididir. 70-80 desibelə qədər insan üçün təhlükəsiz sayılır, amma 80 desibeldən yuxarı insan üçün çox təhlükəlidir. Qonşu mənzildə test edəcəyik, görək necə olacaq. Kristal Abşeronun tətbiq etdiyi selibor izolyasiyalı divarlar artıq məncə öz nəticəsini verməkdədir. Çünki mən barabanın səsini çox az eşidirəm. Maraqlıdır. Görək necə olacaq. Hüseyin hazırda hələ də baraban ifasına davam etməkdədir. Gəlin yoxlayaq. 40-45 desibel arası nəticə məncə çox möhtəşəmdir. 2 dəfəyə qədər, yəni aşağı düşdü. Kristal Abşeron səs izolyasiyası testindən çox yaxşı keçdi. Hər kəs burdan artıq ürəklə mənzil ala bilər hələlik. Kristal Abşeronda inşası davam edən cari layihələrdə mənzillər arası divarlara yenilənmiş səs izolyasiya sistemi tətbiq edirik. Təcrübədə əldə olunan 40 desibel səsə yüngül yağış və soyuducu pərinin səsini nümunə göstərmək olar. Ətraflı Ulduz 1544. Səs-küydən uzaq, sakit həyat Kristal Abşeronda.